Xeyr olsun. Yox, yox, olmadı. Bir də başla. Allahın işinə burnunuzu soxmayın, Allah bilən yaxşıdır. Mənim də dediyim heç bir şey inanmıyor. Burnunuz girməyən yerə də başınızı soxmayın. 3, 2, 1. Axşamınız xeyr olsun. Video hələ gedir ha. Ha, səhərdən gedir. Axşamınız xeyr olsun. Əziz qan. Haa, bəylər, bugün bəylər yox. İki dənə xanım izləyicimiz yorumlarda ağzımız sıxır. Yorum sahibi yazıb ki... Ona görə bəylər deyə bilmirəm, bəylər və iki xanım izləyicimiz. Bugünlərim deməli gedirik, köhnə dostum, köhnə qərdəşin yağına dəyirik. Dünən maşını yumuşdum da, dünən yudum elə, anasız ki. Maşını vurdular, gözdəydi, gözü dəyinin gözünü. Həmən sağa dönəndə gəldi bir dənə kobold belə. Elədir. Neyse, düzələn işte. Bunlar olacaq da. Danışılmış da bunlar elə. Giyinmişəm baba kitimi. İç kimi baba ya. Baba, ilk yaz Brawl Stars. Neyini onda tərpəşə edə yavaş yavaş da. Hara düşsün İbrahim? Biz gedirik yaxın. Düşsün İt yoxdur orada atan. Yoxdur atan. Gedin keçin oradan, yoxdur. Biraz dayıyam da ona görə belə işlərimiz var. Gedirik Hövsana. Suraxanlı rayonu icra hakimi kimi bütün Suraxanlının qəsəbələrini gəzirəm. Gələn videomuzda yeni Suraxanlı olacaq, bunları da deyim. İt kimi özüm baba kimi istəyirəm. Bir dənə nəvələri məktəbə düşürdüm, gəlirəm bəylə. Necə seksi görünürəm, küləyə də saçma vurur. 5 manat vursam söyməzlər mənə zapravkada, 92. Bir dənə tanışım var idi, 1 manat vurmuşdu. Oğlan deyir ki, benzin gəyib baka çatmadı da. Yolda qurdu. Burası da borunu istatdı, qutardı, getdi. Yox, 5-liyə söylümərəm, elə bilə. Yox, 5-liyə söylümürlər. Bəlkə 6 manat edeyim, şuluqluq edeyim bir dənə. Çılgınlıq ediyək, 6 manatlı benzin bura. Bunlar Mustang sürmək ilə deyil, yəni səndə 4 təkər var, məndə də. Mənim küçük arabam sənin təkərlərini patlada bilir də, yəni. Yaşlarım, səs sistemim var, okey. Çəkiliş qadağandı. Benzimizi vurduq. Bir də iyi kəs, Quran haqqı. Ona bura. Ay, bil ya, buna girsəm açarı verib peşkom qayıdır, qayıb. Sənə bu oras kodun altında qutara bilmərik. Gedirik Hövsana. Əliniz ha! Hövsana gedirik. Haradadır, haradadır? Nəyidir o maşının adı? Taksidəki. Kim o? Qaşıyım o ağzını, bilə. Normal, bu da. Yox, planını dəyişdirdim ama. Bolası. Dolasana bir dənə proqrama gir. Alasa damar sallıdı, aslan tanıyırlar məni. Onu bilir yaxşı, əsəl qan tanıyırlar. Ayağımı qoydum, sakasən saxlayan olmaz məni. Ada neyimim, xadər adar, başlayaram səninlə. Bəylər, gəldi orzucu da. Dəccalı çəkir, dəccalı. Rus götü düşməsin. Setup düzəldir, e-mail aldır. Baba, axşam masa keçək də. Ver, evir bir rəisi də çəkək də. Bugün yorulmuş ol biraz. Mən biraz gecədilər. Biraz duzluq yarımız da var. Duzluqumuz da var. Oyda, duzluq yar, yumurta, pomidor var baba. Pomidoru da təşkil edəyərik. Allah, xiyar, o nə qədər vaxt turşu xiyar istəyirdim özlə. Allah haqqı, sanki tapılmaz bir neymətmiş kimi. Bundan da baxaq. 100% Bu benim yaramı yesin. Hayatında özü en hafta. Dal vakı. Allah hakkı özüdür. Sen... Yiyem, hapiştek sevdiğim. Esiz Miami yesin. Hmm. Hmm. Aslan hadi. Ama doğru seç bir tane. Sveji diye böyle. Sen beyler. Suraxanlı rayonu içində hər bölgən vlogunu seçirik. Bu gün Hövsandı, amma yeni Suraxan. Hövsanı yiyəsin. Suraxandakı qonağımız kim olayaq? Qaqa. Sıppa ləqəbi yatanına qərdəş. Sıppan ikinci ləqəbi nədir yəni? Qərdəş. Yo, yo, yo. Ya, ya, ya. Şortu. Oruzan işlərinə baxırıq. Dəccalın masasında çəkiliş olacaq. Dəccal bizə masasını, Dəccal vlog. Biz sizə hər şeyini bizə göstərəcək. Limamızı yiyək. Neyini, bir də yeməyi həpişdik seləyək, ondan sonra vlogumuza davam çək. Hə, heç sədə belə.
soy el fuego que arde tu piel. Yeməyin üstünə də siqeyt kayfı başqadır ya. Səkil səkiləm də rahat səkiləm. Belə, belə youtuberların Allah canını sağ eləsin. Soy el agua que mata tu se. Dəccal devdət də qoy o da gəlsin, ola binə. Molaya binə daxil olsun. Dəccal, dəccal. Aha. Üç üstü ya, obşu siqeyt əridir də. Özü dartmaq elə dartır ki, bütün buraları girir içinə də, yəni belə yapışır, pis hala düşür də. Baba, bayağı lan şey demişik sənə. Dəccal kimi siqeytimi binə izləyicilərimizə göstər də. Nəzərə yatırma da. İndidən başlayıram. Orada mən binə saniyə ölçən qoydum. Vəsə. Balanın... Binə rus videosu var. Siqeyt çəkirək. Vəhş kimi. Bu arada ciyərlər yoxdur ya. Allah haqqı. Ciyərlər yox, şey yoxdur. Oy bülə. Allah, bu neyinir Allah? Nəfəs al. Bəs hardan bilirsiniz ki, bu futbolda niyə qaçan bilən mən? Tək, tək, tək. Rəisin bağ bostanını çək. Narqız da var, amma bilməyəm, yetişib yoxdur. Yetişməyib o vələ, yetişməyib. Məncə etkə. Bu adam təbiətin öz oğludur, bax. Budaqdan qırdı, dişini təmizlədi. Gəyib diş söpü, ağaclar kəsilmir bu adama görə. Bax, öz ağacından qopartdı, bax, düzəltdi. Narı yox, amma da fayda var. Aha, Bilsin, qıra bilərəm, toxunu çıxarlarım. Hansı ağ nardır bu, şirin. Neyse, bəli, hələ yetişməyib yetişəndə. Gövkəliyik bir də. Eysə, baba, belə, indi binə Dəccalın otağına kesil eləyəcəyik, orada binə masasını göstərsin bizə. Amma bu nə boydu ya, adamın yanında cüzə qaldım, həmən buna qoyub. Cüzə nətdiyi adamdır. Baba, 6 dənədir, ya, həyətdə. 6 ya da 8, nəsə, dəyək. Bu gözlə nə olub, ayırız? Valla bilmirəm, amma baba, gözü gah düzədir, gah belə şey olur. Yenə varmızdır, opsiyonər kedilərimiz. Yox, harası gediblər, itiblər. O, gəlir. Gəlir. Ana var, ha, gəlir. Pişiklərə fısıldayan adam deyə, bu heyvan, heyvan səkə. Hələ tam yetişir. Bu heyva deyil, heyvandır. Ora baba, dəlilik. Həqiqətən, çox böyük heyvandır. A bu qaçandır baba. Bu ən yaxşı, ən qəşəng pişik. Tülküdür ama baxışlarına bax. Bu qaçandır. Pisi pisi pisi. Köpəyə dokunan 500 milyon TL. Sən nə oldu? Bolt reklamı kimi girdin ayə. Qulaqlarına bax, skinlidir. O baxışı ən çox tumar istəyəndir. Tumar istəyən? Tumar. Tumarit. Biraz qayda qanunlar başqadır. Ayaq fetiş istəyir, sizlərə al deyə yığışdır görəm. Uyudu, gəldi. Əfsanə. Ha, mükəmməl. Ağzını qurdu. Bu deyən. Arxasında da dünyanın siyasi xəritəsi var hələ. İstədiyiniz ölkəni tapdığım barmağımla göstərim də. Sən bir dənə şey eləmə də. Özünü Aslan Akbəy kimi sevmə də. Oturub orada arxasında sumqayıt yazsın. O yüzden təpəyə çıxmaya çalış. Onda bu yer ölkələrin barmağının üstündə göstərir. Zambiya. Pesinin amı da Zambiya. Yaxşı. Amma şeysi 2 saniyə bax. Yaxşı 3 saniyə baxdım bax. Yaxşı 4 saniyə. Hə? Uruguay. Uruguay. Mən tapdım. Evesin amı da nə oldu ya lan mənə? Şu. Vaxt oldu. Hə. Pinə bu boyda idi o. Şu vaxt oldu. Burada burada idi ondan. Problem bu arada Peruda. O senin videosunu qoysan da buraya yəqin ki. Bir şeydi. İngiltərə hava kapalı. Ananı gör. Görməmisən bu videonu? Məhsəl sən bu yerini kəsərsən da. Sizə sistemi yox sərəm. Oyda. Sistem deyiləndə heç nə yoxdur burada. Yəni köhnə kompüterimdən qalanlardır. Rəhmətli. Köhnə kompüterimin ən cındır hissəsi deyim sizə yəni. Orijinal, məndəki monitordan da köhnə monitorum. Hə, riski götüşüb 144-ə keçmişəm. Oyda. Düzü körb olmasa da bir knopla inansı var. İt kimi bir şey, yəni RGB-li falan. Tren buranda çəkir. Əsli gizli mədən buradadır. 165 manat qiyməti var belə bu. Kompüterin açılma hızını göstər. Tez ol. Sizə mini bir oruz rəfəsi. Bizi üzüb yetişəcəklər kəmal. Qaqa, qaqa. Ceta var orada, ceta var. Orada ceta var. Bu, joystick də. Aaa, çıxar düzə. Çıxar bir dənə pes vuram. Müzeyə qoyulası joysticklərdir yəni, sözün əsli mənasıdır. Nəyə görə müzeyə qoyulasıdır, deyim sizə. Bu joystick 2012-dən qalmadır. Açırsan bir dənə pes vururuz. Joystick işləyir. Uyuda, dəliliyi bəylər, mən heç belə gözləmirəm. Pes turnuvalı vlogdur.
Dəhşətsin də. Mən Real Madridəm. Da nə oldu? Ronaldo 16-86. Birinci sezonunda. Yaxşı, onda gəl. Oynayırım da burada. Messi var. 100% 2017 ilindən fikirləşsin. Uyda Suarez, Neymar. Aman avradı. Yenə bu əl gedib Papis 13 ayarlarına. Kimi mən? Ha, sən ola bilər. Baba, bu adamı necə oyun atmırsan sən? Böyle girdi ya bura bir tane Arda Turan sadeti. Ayda Arda Turan istendiye. Arda iyi çocuk ama. Sergi hayatta bu kadar amayı kaldırmaz. GF ne de ya? Adam ömründe GF görünüm. Üstüme gelir bu adam. Şu Arda Turan'ımız da var. Şu baba. Ayda Neymar klas elə. Cəzalı yarışmadır bu arada. Buradan orucun yandıranını götürəcək. Cəzalı hamca oruca. Girən oruca girir bizə yox. Cristiano Ronaldo. Cristiano, uy, bolla. Nə təcrübə vurdu amca. Qaçdı bel. Saxlaya bilsən eşq olsun, Gard Bel. Gard Bel. Qəsindən Messi zad qozlamır da yəni bu adam da, hə bildiyiniz. Oy bilə orada Fransa dəzib gəldi. Pop pop, qoyma. Ay bilə, bu nədir yalan e? Pultu tərlətmişəm, put suyun içində. Çıx çıx. Ananam! Kapçıko! Yani Çaylor Navas'a dedi gelmese bura bir tane. Ana ben neydi istedim ya? Tehlikeli ilişti ya buna koyuyorum. Bugün orucu öz evinde bitireceğim ha kişi. Öz PC'sinde bitireceğim. Ay bir de hile menü. Benzema! Benzema! Go! Ya ben de hastası değilim lan ya. Mənim məkanımda Real Madrid'le mənim udmaq. Gəl baba, gəl, gəl. Taslar sənə ki. Bu istəyirsən düzət, yəni bayaq çünki bir zatı qoyduq. Yəni eynidir. Zatı güvənirsən, hə? Bildiyiniz üzrə bu adam, yəni bu adam həqiqətən onda bir dənə Ronaldo qaçıb. Şəh İbrahim, si bu adamın ağzını. Yaxşı pasta. Oy! Blə, qoy! Blə! Blə, süüü! Bitir bu adamı. Oy bilə, o oyun videolarına üst səviyyə qazandırdıq artıq, bəylər. Əvvəl OBS-də rekord edirdim, indi ucaq əlimizlə kamera ilə çəkirik. Facecam yoxdur da, prostdur. Facecam maksimum belə. Yaxşı, onda gələm lan. Öptüm. Necə səmimi oynayırlar. Allah belə dostların arasına dəyməsin. Nifak toxumu salmasın. 1-0. Saimi 1-0, fikirləri alın. Fikirlər odur ki, adam loxdur. Oyun axırında da Real Madrid həmişə bilirsiniz də son dəqiqələrdə oyun saxlayır. Kimdə Arda'dır? Arda harda? Sonra finalı İbrahimlə ikimiz oynayırıq. Mən yeni sarına qatılacağam oyuna. Oydo! Açım satma bu ara bəylər. Baxın, baxın. Allah bol sevinci də eləyir adam. Mən 90-da vuran pesidir. 90-da vuran pesidir. Vəsən saldım, vəsən saldım. Siz bir əldə atın. Niyə siz bir dənə qısas oyunu oynayın? Siz niyə bir-birinizlə belə satmırsınız? Valla biz bilirik o ustad ha. Siz bir dənə qısas oyunu atın. Mən bu arada bu səfər əminəm ki bu adamı düzəyəm. Nəysə 4-4. Ha. Oba, qəşəng. Erməni nə edirik? Komandadan siktir eləyirik. Əşi, erməni istifadə edirəm də. Köpək kimi sağıram da. Erməni mənim üçün oynayır, oyuna bilə kölə. Bir dənə isim deyəcəm. O futbol qurmeləri bilir. Dortmunddan. Blaşkovski. Onun yanında biri də var. Aha. Pisçek. Aaa, sağ ol. Bəs müdafiə xəttindən. Svotis. Ova. Futbol qurmeləri bilir, FIFA 2014-də alır. Bə qapçıları Biden fellərə nə demək? Uyda, məzərəmmə də. Osmolik kimin, onunla qoyun. Bu adamı Romaya satılmağın səbəbi nə idi ki? Niyə belə adamı satmışsınız ki? Çünki valla istənmədi. Harry Maguire gəldi. Harry Maguire. Can't stand the most on life. Buyurun. Allah. Allahdan Rooney çöktü. Əfsanəsində çöktü. Öz otağında forması asılıdı. Wow. Bu video son nereye gidir? Wow. Ben oyuncu değilim da. Niye? Bu çoğunu risk aldım ki. Penaltı vuramıyorum. Allah. Bu ne sert müdaxilələr diye. Eşi erməni yerəmsən. Kəfələ. Tükənəsini. Ya. Anasını. Müdafiəm belə boşluq verməyindən bəlli. Ya. Uzatmalı sonuçlar, ha? Yox deyirsən. Orojbi. Yox. Bərabər. Qolsuz bərabərlik. Kamera amıqa dəli kapıdır və səssiz şəkildə ara gedirəm peşimdən. Bir dənə normal gibi olaraq. Adamı nədir? Hə, Allah. Gittaaa.
Evdə qaldı, yadım. Bundan əlimizi səkə bilmərik biz. Heç nədə, bəylər. Onda bu günlük videomuzu sonlandıraq. Suraxanı rayonun başqa qəsəbələrinə gedməyimizi istəyirsə, kanala like atırsınız. Neyin illər baba? Abunə oldular, iş var. Yorumları da bəlirdim, bundan sonra da girmə lazım. Yorumları da bəlirdərs. Heç nə baba, bitirə video. Hadi bana müsaade. Daha 700-800 km yol gideceğim yeğen.